Azərbaycan Türkiyənin Anadolu İsuzu şirkətindən 25 ədəd 12 metrlik avtobus alıb. Bu barədə Qaystaza Bakı Nəqliyyat Agentliyindən bildirilib. Avro 6 standartlarına cavab verən avtobusların 15-i artıq paytaxta gətirilib. Daha 10 ədəd avtobus isə yaxın vaxtlarda Bakıya çatdırılacaq. Yeni 15 avtobus 202 nömrəli müntəzəm marşrut xətti üzrə istismara buraxılacaq. Gündəlik 13 min nəfərdən artıq sərnişinin istifadə etdiyi həmin marşrut xətti üzrə avtobusların texniki vəziyyəti qənaətbəxş deyil. Bu xətt üzrə xidmət keyfiyyətlərinin artırılması ilə bağlı vətəndaşlardan çoxsaylı müraciətlər daxil olur. Yeni avtobusların istismara verilməsi Biləcəri qəsəbəsi istiqamətində sərnişin daşımaların daha rahat və təhlükəsiz formada təşkilinə imkan verəcək. Gətiriləcək digər 10 ədəd avtobus isə 133 nömrəli xətt Binəqədi qəsəbəsi Gənclik metro stansiyası üzrə daşımalara cəlb olunacaq.